Ötən gecə Ukraynanın şəhərləri yenidən Rusiya ordusunun raket hücumlarına məruz qalıb. Lvovda yaşayış binasının vurulması nəticəsində 4 nəfər həlak olub, 40-a yaxın sakin yaralanıb. Cəbhədə də vəziyyət gərgindir. Müharibə gündəmini Kiyevdən bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarlı çatdıracaq. Salam Amal, təfərrüatları səndən eşidək. Dilara Səlim, hər vaxtınız xeyir. Rusiya-Ukrayna qoşunlarının təmas xətlərində hərbi əməliyyatlar davam edir. Cəbhədən son xəbərləri Müdafiə Nazirinin mavini Anna Maler çatdırır. Onun verdiyi məlumata görə bugün Ukrayna artilleriyası Makiyevka rayonu istiqamətində uğurlu əməliyyat həyata keçirib. Makiyevkada Rusiyaya aid logistik mərkəz və silah ambarı vurulub. Maler deyir ki, bu uğurlu əməliyyatı aerokəşfiyyat orqanlarımızın və artilleriya sistemlerimizin dəqiqliyinə borcluyuq. Qarşı tərəf xeyli sayda texniki və fiziki itkilər verib əməliyyat nəticəsində. Mövqeylərdə isə gün ərzində xüsusi bir dəyişiklik müşahidə edilmir. İnteraktiv döyüş xəritəsinin göstəricilərinə əsasən həm Donetsk, həm də Zaporojyadakı təmas xətlərində əməliyyatlar davam etdirilir. Hava hücumları da aktualdır. Xüsusilə ötən gecədən başlayaraq Ukraynanın çeşidli vilayətləri raket hücumları ilə qarşı-qarşıya qaldı. Ən ciddi zərər Lvov vilayətində qeydə alındı. Lvov Ukraynanın Polşa sərhədidir, qərb vilayətidir. Orada hərbi əməliyyatlar getmir. Buna baxmayaraq vilayətə atılan raketlər nəticəsində Lvovda bir kritik infrastruktur vuruldu. Ətraf yaşayış binaları və mülki obyektlər də ciddi zərər gördü. Lvov administrasiyasının verdiyi son xəbərə görə raket hücumu nəticəsində vilayətdə 40 nəfər mülki şəxs yaralandı. Onların 4-ü artıq həyatını itirib.